ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Ve bugün Dert ve Deva kitabını okumağı devam ettirdik. Ve İbn-i Qayyim Rahimullah günahların zararlarından danışarken buyurur ki Faslun el-ma'asi meclebetul helak. Günahlar helak getirir. Helakin mənbəyidir. وَمِنْ عُقُوبَاتِ أَنَّا تَسْتَجْلِبُوا مَوَادْ هَلَاكِ الْعَبْدِ مِنْ دُنْيَاهُ وَآخِرَتِهِ فَإِنَّ الذُّنُوبَ هِيَ أَمْرَادٌ مَا تَسْتَحْكَمَتْ قَتَلَتْ وَلَا بُدْ. Ve buyurur ki günahların cezalarından biri de odur ki insana dünya ve ahiret helakinin sebeplerini getirir. Əsaslarını gətirir. Həqiqətən günahlar xəstəliklərdir. Günahlar xəstəliklərdir. Nə vaxt xəstəliklər güclənərsə, öldürür və öldürməsi labüddür. Və kəmə ənəl bədənə lə yəkunu sahihən illə bi qidain yəhfəzu quvvətə واستفراغ يستفرغ المواد الفاسدة والأخلاط الردية التي متى غلبت أفسدته وحمية يمتنع بها مما يؤذيه ويخشى ضرره فكذلك القلب. فبيرور كي نجا كي بدن sağlam olmaz, onun gücünü, bədənin qüvvətini qoruyan qida olmazsa və həmçinin fasid maddələri boşaltmadıqca, itirmədikcə həm qida olmalı və həmçinin problem yaradan maddələr təmizlənməlidir bədən ondan. Nə vaxt bunlar çoxalarsa bədəni körlüyür. Və eyni zamanda pəhriz olmalıdır. Yəni, ona zərər verəcək hər bir şeydən çəkinməli, qorxmalıdır. Və eyni ilə də qəlb də belədir. Lə tətimmu həyatu illə bi qidain minəl imani vəl ə'məli salihə. Və həmçinin insanın, yəni qəlbinin həyatı tam olmaz, iman və salih əməl qidası ilə qidalanmadıqca. Yəni, qəlbin həyatının tam olması iman və salih əməl qidası ilə olur və onun gücünü qoruyur. Və istifraq bittəvbətin nasuh və həmçinin təmizlənməlidir. Nasuh tövbə ilə, səmimi tövbə ilə تستفرغ المواد الفاسدة والأخلاط الردية منه yani onu körleyen her bir maddelerden yani günahlardan temizlenir. وحميتين توجب له حفظ الصحة وتجنب ما يضادها ve hemçinin pehriz olmalı. Hansı ki o pehriz de onun sağlamlığını korumağı vacib edir ve onun əksindən çəkinməyi tələb edir. Və hiyə ibarətun an isti'məl mə yudaddu s-sihə və bu da sağlamlığa zidd olan hər bir şeyi insanın etməsidir. Və təqva ismu mütənavilun lihədil umur thələfə və təqva da elə budur. Yəni, bu üç şeyi özündə cəm etməkdir. Və mə fətə minhə fətə minət təqva bi qədərihi. Onlardan hər hansı biri ötərsə,
onun miqdarında insan təqvasını itirmiş sayılır. Və həmçinin buyurur ki, min uqubəti zunub ənnəhə təstəclibu məvəd hələk əl-abd fi dünyahu və ahirət. Deməli, İbn-i Qeym rahiməullah bir günahların cəzalarındandır ki, yəni günahlar insana onu həm dünya və həmçinin ahirət həlakının səbəblərini cəlb edir. Çünki günahlar xəstəliklərdir, nə vaxt güclənərsə, yəni insanın ölümünə səbəb olur. Və həmçində bədənin də qorunması, sağlam olması, onun gücünün qida ilə qorunması ilə olur və həmçinin pis maddələrdən təmizlənməsi ilə olur. Yəni burada nəzərdə tutulan, yəni pis əxlaqdan insan təmizlənməli və həmçinin ona əziyyət verəcək hər hansı bir şeydən də pəhriz saxlamalıdır. Və bu da yəni bir çox insanlarda yəni müşahidə olunan bir şeydir. Yəni hansı ki yemək məsələsində insanlar buna olduqca diqqət yetirirlər. Diqqət yetirirlər. Yəni birincisi insanlar bədənlərinin sağlam olması üçün qidaya fikir verirlər. Və həmçinin yəni pis pozucu qidalardan da, yeməklərdən, içkilərdən də təmizlənirlər. Yəni bədən ondan təmizlənməli. Əgər o bədəndə qalarsa, bədənə zərər verir qalması. Və üçüncüsü isə yəni pəhrizdir. Və pəhriz də yəni insana zərər verəcək hər hansı bir şeydən insanın qorunmasıdır. Yəni bir çox hallarda insanlar yəni bu məsələlərə diqqət yetirirlər. Yəni bədənin sağlamlığına diqqət yetirir və bunu öyrənirlər dəqiqliklə və bunun təfsilatını və hətta bir çox vaxtlar soruşurlar və pəhriz haqqında çox danışılır və insan yeməklərindən nədən çəkinməlidir və yaxud da hansı bir hadisə baş veribsə necə davranmalıdırlar. Yəni bunun üçün insanlar, yəni bədənin qorunması üçün insanlar yarışırlar. Hətta yeməklərin növlərindən danışılır, hansı yeməklər faydalıdır və yaxud hansı yeməklər yəni zərərlidir. Yəni bu bir baxımdan bir problem deyil. Yəni insan bunu etməsi problem deyil. Amma eynisini və bundan da daha şiddətli şəkildə gələk insan qəlb xəstələrindən, xəstəliklərindən və yaxud da onun nəfsinə üz verəcək xəstəliklərdən insan çəkinməyə çalışmalıdır. Yəni günahlar yəni bundan daha dəhşətlidir. Yəni insan yeməyin zərərindən qorxaraq yeməklərdən çəkinir, yəni pəhriz saxlayır. Amma günahların pis zərərlərindən qorxaraq pəhriz saxlamır. Yəni günahlara qarşı pəhriz saxlamır. Halbuki bu daha təhlükəlidir. Yəni insanın günahlardan qorunması daha böyük bir işdir. Əgər qorunmasa insanı oda aparır, cəhənnəmə aparır. Və şək yoxdur ki, bunun zərəri daha böyük, daha şiddətlidir nəinki insanın bədəninə üz verən zərərdən. Çünki yeməklərin zərəri insanın bədəninə aiddir və yəni bu nəticə olaraq insanın ölümünə səbəb olur. Amma insanın günahlardan çəkinməməsi isə və günahlara qarşı pəhriz saxlamaması isə uzun müddət və yaxud əbədi odda yanmasının da səbəb ola bilir. Allah qorusun. Və sonra buyurur ki, وَاِذَا تَبَيَّنَ هَذَا فَذُنُمُ ضَادَّةٌ لِهَذِ الْاُمُورُ ثَلَاثَ Artıq, yəni bunlar bəlli oldusa, yəni günahlar bu üç işə qarşıdır, ziddir. فَاِنَّا تَسْتَجْلِ مُوَدِّ مُذِيَ وَتُوْجِبُ اَتَّخْلِطْ الْمُضَادِ الْحِمْيَ وَتَمْنَعُ الْاِسْتِفْرَاغِ بِالتَّوْبَةِ النَّصُوحِ Çünki günahlar insana
zarar verici, yani eziyet verici işleri celbedir ve hemçinin pehrize zid olan işlerin karışmasını kazandırır ve hemçinin insanın temizlenmesine mani olur. Yani tövbe ile, samimi tövbe ile temizlenmesine mani olur. Ve sonra buyurur ki, hakikaten ve böylece kalp de beledir. Yani kalbin de hayatı tamamlanmır, diri sayılmır iman ve salih emel olmasa. İman ve salih emelle gıdalanmasa. Ve aynı zamanda da ikinci gelir. Demek birinci, yani insanın iman ve iman getirmesi, salih emeller etmesidir. Ve bu insanın kalbine güç, kuvvet verir. Ve ikinci ise o samimi tövbe ile ona zarar verici her bir şeyden temizlenmeli, yani tövbe etmeli pis ahlaktan. Ve üçüncü ise pehriz saxlamalıdır. Pehriz de onun sağlamlığını koruyor. Ve pehriz de təqvadır. Ve təqva da nedir? Təqva bu işlerin üçünü de özünde əhatə edən bir şeydir. Yani bunlardan çekinmeyi özünde əhatə edir. Ve sonra buyurur ki, fanzur ilə bədəni alilin قَدْ تَرَاكَمَتْ عَلَيْهِ الْأَخْلَاطُ وَمَوَدُّ الْمَرَضُ وَهُوَ لَا يَسْتَفْرِغُهَا وَلَا يَحْتَمِي لَهَا كَيْفَ تَكُونُ صِحَّتُهُ وَبَقَاؤُهُ وَلَقَدْ أَحْسَنَ الْقَائِلُ جِسْمُكَ بِالْحِمْيَةِ حَصَّنْتَهُ مَخَافَةً مِنْ أَمَلٍ أَلَمٍ طَارِي وَكَانَ أَوْلَى بِكَ أَنْ تَحْتَ مِنَ الْمَعَاصِ خَشْيَةَ الْبَارِي. Dib baxın, yani o hasta insana, hansı ki onun üzerine birçok xəstəliklər, qarışıqlar, yəni toplanıb və o isə onları təmizləmir. Onlardan təmizlənmir, itirməyə çalışmır və hətta qorunmur da, qorunmur və onun sağlamlığı necə ola bilər? Necə belə bu formada sağlam şəkildə həyatda qala bilər? Necə ki də şairdir, gözəl demişdir. Səndir pəhrizlə bədənini qorudun. Yəni, ötəri üz verəcək xəstəlikdən, xəstəlik qorxusundan. Amma daha sənə layiq olan günahlardan qorunmağın idi Allahdan qorxaraq. Həqiqətən bu misralar olduqca əzəmətli mənası vardır və bu bir çox insanların halını təsvir edir. Yəni, sən pəhrizlə bədənini qorudun. Yəni pəhriz saxlayırsan, müəyyən yeməkləri yemirsən, müəyyən şərabları, yəni içkiləri içmirsən. Yəni sağlamlığını qorumaq üçün istəyirsən ki, sənin bədənin salamat qalsın. Nəyə görə məxafətə min ələmin dari? Yəni sənə hər hansı üz verəcək xəstəlikdən qorxaraq. Və sonra buyurur ki, aleyke bi səbəb ədəmin inayə bi hədə hüm və huvə hədə nəuminə yuhafiz alə kəthiru minən nəs. Yəni bu növ pəhrizi də insanların çoxu edir. Yəni insanlar buna diqqət yetirir. Amma sonra buyurur ki, وَكَانَ أَوْلَى بِكَ. Yəni sənə daha yaraşar və yaxud layiq olardı ki, sənin günahlardan çəkinməyin. Günahlara qarşı pəhriz saxlamağın. Allahın qəzəbindən qorxaraq. Yəni Allah Teala qorxmağa, qorunmağa daha layiqdir. Yəni, sən bəzi yeməklərdən çəkinirsən, sənə üz verəcək hər hansı bir zərərə görə. Lakin insanın günahlardan qorunması, hansı ki onun zərəri həm dünyada var və həmçində ahirətdə daha böyükdür, ona daha vacibdir. Ona görə xeyrin hamısı İnsanın Allah'a asi olmamasındadır, günah etməməsindədir. Çünki günahların bədənə olan zərəri labüddür və eyni zamanda da insana əzabı, cəzanı qazandırır. Və sonra buyurur ki, فَمَنْ حَفِظَ الْقُوَّةَ بِمْتِثَالِ الْأَوَامِرِ Kimdir gücünü qoruyarsa, əmirləri yerinə yetirməklə. وَاسْتَعْمَلَ حِمْيَتَ بِشْتِنَا بِالنَّوَاهِ Və həmçinin günahlardan çəkinməklə pəhriz saxlayarsa. Və istəfrəqə təxliyta.
وبالتوبة النصب o karışıkları temizleyerse tövbe ile, samimi tövbe ile yani artık o insan hayır içerisinde olar. Ve hemçinin şerden kaçmış olar. Ve oldukça bu da oldukça əzəmətli bir xülasədir. Yani kim gücünü qoruyarsa əmirlərini yerinə, Allah'ın əmirlərini yerinə yetirməklə. Demək Allah'ın əmirlərini yerinə yetirmək insana güc verir, qüvvət verir. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem de buyurur ki: "El-mu'minul qaviyyu hayrun minel mu'minin zayıf." Yani güçlü mümin zayıf müminden daha hayırlıdır. Ve bu güc de itaatle olur. İtaat Allah'ın emirlerini yerine getirmeye insana güç verir. Ve hemçin ikinci gelir insanın günahlardan çekinmekle pehriz saklaması. Yani Allah Teala'nın qadağan ettiği her bir şeyden çekinmesi. Ve hemçinin o karışıklıklarda temizlenmesi tövbeyle, samimi tövbeyle. Çünkü tövbe Allah'ın izniyle evvelki günahları silir. Yani burada karışıklar değildiği zaman yani insandan müeyyen baş veren günahlardır. Hadiselerdir. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki Kullu bani Adem hatta ve hayrul hattain ettevvabun. Yani insan evladının her biri hatakar, yani günahkardır ve onların içerisinde en hayırları ise tez tez tövbe edenlerdir. Demek burada İbn-i Qayyim Rahimullah günahların zararlarından danışır. Yani insan günah ettiği zaman onun üzerinde ne kimi zararlar hasıl olur. Hem dünyada ve hemçinin ahirette. Yani sonra müeyyen bir fesle yönelir ki artık günahlardan çekindirir ve onun başka bir taraftan insana olan zararlarından danışır. Ve hemçinin şeriyette gelen ne kimi cezalar vardır. Ve ondan çekinme için yani bundan sonra yani ona getirecek. Herhalde bununla kifayetlenir. Allah Teala işte bir hırsına tabi olanlardan etsin. İnşallah suallar varsa suallara geçirik. Sual verilir ki, Azərbaycan dilinde Quran oxunmağın savabı var mı? Bəli, Azərbaycan dilinde de Quran oxunmağın savabı büyüktür. O baxımdan ki, yəni insan ayələrin mənasını öyrənir, Allah Teala'nın muradını, istəyini başa düşməyə çalışır və Quranın yəni oxunmasından da əsas qayələrdən, məqsədlərdən biri də yəni insanın onu başa düşməyə çalışması, tədəbbür etməsidir. Allah Teala buyurur ki kitabını enzelnahu ileyke mubarakun liyeddebberu ayati ve liyetezekkere ulul albab. Yani bizim sana nazil ettiğimiz bu kitap mübarek bir kitap. Ne için nazil edilip ayelerini tedebbür etsinler, düşünsünler ve ağıl sahipleri ibret alsın. Demek insan manasını bilmelidir ki düşünsün. Demek bu bakımdan yani insan tercümeye bakması, tercümeni öğrenmesi onun mənasını daha yaxşı anlamasına səbəbdir, düşünməsinə səbəbdir. Və o ki, qaldı hər hərfinə 10 savab bu ərəbcəsinə aiddir. Yəni, tərcümə Quran sayılmır, Quran ərəbcə oxunduğu zaman sayılır. Və ona görə də ərəbcə oxunarkən hər hərfinə 10 savab vardır. Amma tərcümədə isə bu savab yoxdur. Tərcümədə digər savab qeyd etdiyimiz kimi, yəni elm öyrənmək, Quranı anlamaq savabı vardır. Sual verilir ki, telefona ərəbcə Quran yükləmişiksə, həmin telefonla hamama girmək olar mı? Bəli, olur.
Yani açık formadayı bazen yani Kur'an harfleri göründüğü formada yok. Ama orada programın içinde olmasının buna yani bir problemi yoktur, kadagası yoktur. Sual verildi ki namaz kılmayan kes cennete düşebilir mi? Ya bu mesele gayedir namaz kılmayanın yani hükmüne. Namaz kılmayan eğer alimlerden yani Müslüman görmeyen görüşünde olanlar der ki o düşmez. Ama kim ki derse ki yani namaz kılmamakla eğer kabul edirse, inkar etmirse veya tembelliğine göre terk edipse Müslüman diyenlere göre yani düşebilir. Ama ümumiyyətlə bilinməlidir ki, namaz məsələsi çox ağır məsələdir, böyük məsələdir. Ona görə şəhadətdən sonra ikinci İslamın dayağı sayılır namaz və namaza qarşı da heç bir səhlənkarlıq olmamalıdır. Namaz heç bir halda tərk olunmamalıdır. Ona görə namaz etməklə demək olar ki, insanın yəni dinini artıq təhlükə altına insan atmış olur. Ona görə məsələ ciddidir, ağırdır, amma tam şəkildə demək ki, yəni olmayacaq, girməyəcək. Yəni bunu da demək ağırdır, çünki digər dəlillər vardır. Amma sadəcə məsələnin ağırlığı bilinməlidir. O bir görüşə görə də götürsək, o dəlillərə əsasən də, yəni namaz qılmamaq cəhənnəmi qazandıran əməldir. Namaz kılmama cehennemi kazandırır. Orada neçə min il, neçə milyon iller yani ona göre yanması meselesi var. Hatta cennete girse bile. Yani bu da yani işte yüngül mesele değil. Yani insanın işte bir saniye odun üzerinde, dünya odunu üzerinde yani parmağını tutabilmiş, saklayabilmiş. Yani görün ahiret odu ise dünya odundan 69 dəfə şiddətlidir. 69 dəfə. Və sahabələr deyirlər ki, ya Resulullah, hətta dünya odu özü-özünü kifayətdir. Yəni, bizə əzab vermək üçün, yandırmaq üçün kifayətdir. Deyir ki, Allah-u Teala ahirət odunu dünya odundan 69 dəfə şiddətli etmişdir. Yəni, bunları biləndən sonra gərək insan namaza qarşı səhlənkar olmamalıdır. Sual verilir ki, cadunu və cinlərin musallat olmasını necə dəf etmək olar? Yəni, bunların musallat olması əsasən günahlara görədir. Günahlara görədir. İnsan günahlardan uzaq olmalıdır. Allah-u Teala buyurur ki, وَمَا أَصَابَكُمْ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْدِيكُمْ وَيَعْفُ عَنْ كَثِيرٍ Başınıza gələn hər bir müsibət qazandığınız günahlara görədir. Yəni, Allah-u Teala çoxundan keçir. Deməli, ən başlıca insan günahlardan uzaq olması, ən böyük günah şirkdir. Allaha şərik qoşmaqdan, həm zahiri şirklərdən, həmçinin daxili, gizli şirklərdən, riyası olsun, riyadan və ücubdan və digər gizli şirklər var. Hətta İbn-i Rəcəb Rahimə Allah deyir ki, insanın Allahın yəni xoşlamadığı bir şeyi xoşlaması və yaxud xoşladığı bir şeyi nifrət eləməsi bu gizli şirkə daxildir. Yəni, bəzən insan deyə bilər ki, mən artıq bunları bilirəm və tövhid məsələsi aydındır. Amma elə şeylər var ki, insan özü şirkin içərisindədir. Amma bilmir ki, özü, yəni bu əməllər şirkdir. Yəni, insanın, yəni Allahın sevdiyi, xoşladığı bir şeyə nifrət bəsləməsi və yaxud xoşlamadığı bir şeyi sevməsi bu özü özlüyündə gizli şirkə, yəni daxildir. Deməli, şirkdən uzaq olması, sonra bidətlərdən uzaq olması, əksinədir, sünnədir. Yəni, insan tövhid üzərində olarsa və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi üzərində olarsa, ibadətləri bəsirət üzərində edərsə, yəni xurafatlar, bidətlər üzərində, yəni el-oba, cəmaat və yaxud dədə-baba necə edib, o cür edirsə, yəni dəlilə əsaslanmadan,
Yani ne kadar ibadet etse bile, eğer insan sünne üzerinde değilse, yani şeytan ile insanlara daha tez musallat olur. Mesele sadece ibadette değil, ibadetin düzgün olunmasındadır. Ona göre en birinci insanın korunması tevhidle olur. Tevhid, sonra sünne, yani bidatlerden, hurafatlardan uzak olmak ve sonra insanın çoklu Kur'an okumasıdır. Ve hemçinin zikirler, esasen de seher ve akşam zikirlerini korunması. Eğer bunların üzerinde mühkem olarsa, yani işte bütün dünyanın sihirbazları toplansın, cadugarlar toplansın ve cinler olsun, yani hiç ne edebilmezler. Eğer nasıl tesir olursa insan düşünmesin ki onların güçlü olmasına göredir. Eksine düşünmelidir ki özünün zayıf olduğuna göre onlar musallat olurlar, tesir edebilirler. Sual verilir ki Nisa suresi 24. ayetini izah edebilirsiniz mi? Mütte ve siganın farkını deyin. Ümumiyyətlə, müteyə burada hiçbir dəlil yoxdur. Yani siğaya dəlil yoxdur. Yani burada söhbət evlənməkdən gedir. Ona göre insan, yani Kur'an'da, yani ola bilər zahirində nəsə başa düşülsün, yani başka bir məsələ başa düşülsə belə, yani ondan əvvəlki ayəni və ondan sonraki ayəni oxuyarsa, ona yani artıq məğz belli ola bilər. Yani ayənin içərisindən müəyyən bir cümləni çıxart və de ki, bu filan şeyə dəlildir. Yani belə məsələlər yaxud da Quran ayələri başa düşülmür. Və ondan 23-cü ayə məhrəmlər barəsindədir. Məhrəmlər barəsində. Yani insana evlənməsi haram olan qadınlar haqqında gedir. Ve həmçində 24. ayənin əvvəli de budur. Ve sonra yani düzgün evlilik barəsində gəlir. Sonra bundan sonraki ayədə de Allah Teala buyuruyor: "Men lem yastati minkum tawlan en yankihal muhsan." Ve sizden biri yani iffətli qadınlarla, yani azad qadınlarla evlenmeye gücü çatmazsa, yani sonra cariyelerine evlenmek meselesi gelir. Yani ayenin evveli de, ondan evvelki ayede ve hemçinin 24. ayenin evveli de ve ondan sonra gelen ayede, yani bunlar hamısı evlilik barəsindədir. Yani bu siğaya hiçbir aidiyyatı yoxdur. Ve o ki kaldı, hatta olsa belə, yani bazı təfsirlere göre orada, yani siğanın icazəli olmasına, hatta olsa belə, birincisi buna delalet eləmir. Olsa belə ve artık başka ayelere göre o nesk olunmuştur. Müminun suresinde geçen ayelere göre, Meariş suresinde geçen ayelere göre onun hükmü aradan kalkmıştır. Sual verilir ki, günorta namazı çıxır 16:44'te. Mən 16:00'da günortanı kılsam namaz səhihdir mi? Namaz səhihdir, ama o derece geciktirmek de düzgün değil. Yani namaz vaxtında kılınmalıdır, geciktirmemelidir. Çünkü Peygamber sallallahu aleyhi ve sellem deyir ki, en efsel namaz, deyir ki, as-salatu ala vaqtiha, ilk vaxtında kılınan namazdır. En efsel namaz, birinci vaxtında kılınan namazdır. Sual verilir ki, qibləni səhv salıb namaz kılsam, namaz batıl olur mu ve günah yazılır mı? İnsan bilmeden kılıbsa günah yazılmır ama namaz düzgün sayılmır. Yeniden kılınmalıdır. Yox, eğer insan bilmir ve soruşacak heç kəs yoxdur ve təqribən çalışır öğrenmeye havayla veya da günün doğmasıyla, batmasıyla müəyyən səbəblərdən tutur ve sonra yönelir. Ve sonra səhv çıxsa belə artık günah da daşınmır. Ve hemçinin namaz da sahihdir. Yox, eğer insan yani soruşmadan belə araştırmadan kılarsa onda namaz sahih sayılmır. Sual verilir ki, oyanarken edilen zikri
sübte itməli ya günə başlayarkən. Yəni bir var gecə oyanarkən, bir də var sübhə oyanarkən. Yəni gecə insan oyandığı zaman hansı la ilahe illallah vahdehu la şerike lehul mulku ve lehul hamdu ve huve ala kulli şeyin kadir. Yani bu zikri edir. Subhanallah velhamdu ve la ilahe illallah vallahu ekber. La havle ve la kuvvete illa billahil aliyyil azim. Yani bu zikir gelir ama sübh namazına uyandığı zaman ise elhamdülillahillezî ahyâne ba'deme emâtena ve ileyhin nuşûr. Sübh uyananda bu değildir ama gece uyanarken insan, çevrilerken uyanırsa yani bu zikri edir. Ve kim o zikri ederse ve sonra dua ederse duası kabul olar. Bağışlanma dilerse bağışlanır. Sual verilir ki, cahil vaxtı ailə qurmuşam, qurduqda kəbin etməmişəm və illər keçir, İslam'a gəlmişəm, indi isə cahil ərimdən ayrılmışam, evdən ayrılmamışam. Amma onun yanında örtükdəyəm, doğrumu edirəm. Əgər artıq boşanma yəni hasil olubsa, yəni bir yerdə, bir evdə qalmaq düzgün sayılmır. Əgər həqiqətən tam boşanılıbsa, bir yerdə qalmaq düzgün sayılmır. Ya, yəni o çıxmalıdır evdən və ya da siz çıxmalısınız. Sual verilir ki, mən vacib elmləri ona görə öyrənirəm ki, qorxuram ki, birdən etiqadımda, əməlimdə şirk olar, küfr olar, qoy öyrənim ki, onlar olmasın. Bu Allah üçün öyrənməkdir. Bəli. Allah, yəni insan öyrənir ki, etdiyi əməlləri bəsirət üzərində etsin. Kör-körənə yox, elm üzərində, düzgün şəkildə etsin və əməlində küfr olmasın, şirk olmasın. Yəni bu o deməkdir, düzgün etsin. Bəli, Allah üçün sayılır. Sual verir ki, özün təkcə səssiz namazı səssiz qılırsan və sonradan sənə başqa adam gəlib qoşulur. Adam qoşulub deyə namazı səsli mi qılmalıyam, yoxsa səssiz? Əgər səssiz namazsa, namaz səssiz qılınır. Sadəcə o qoşulduğu üçün təkbirləri səslə gətirirsən. Namazda təkbirləri səsli edirsən. Mələklərin necəliyi barəsində düşünməyim hüküm nədir? Qadağandır. Yəni, çünki onlar qeybdir. Yəni, onlar barəsində necəliyi barəsində məlumat verilmədiyi üçün düşünmək də qadağandır. Sual verilik namaz qılanda niyyət etmək olarmı? Bir də ki, sünnət namazında niyyət etməliyikmi? Niyyətsiz əməl yoxdur. Hər bir əməl niyyət olmalıdır. Amma nəzərdə tutulursa ki, dillə edilməlidir, dillə edilməyə dəlil yoxdur. Dillə niyyət olunmur. Niyyət qəlbən olunur. Niyyət də nədir? Niyyət İnsanın hər hansı bir əməli etmək istəməsidir. Yəni, qəlbindən keçən hər hansı bir əməli olan istək niyyət sayılır. Namaz qılmaq istəyirsən, qalxırsan namaza. Niyyətin nədir? Namaz qılmaq. Və təkbir gətirsən, Allahu Əkbar. Və həmçinin, yəni, özün bilirsən artıq fərz namazı üçün qalxırsan, yoxsa sünnət namazı üçün qalxırsan. Və qalxdığın zaman artıq sənin niyyətin bəlli olur, hansı namazı qılırsan. Hansı namazı qılmaq üçün qalxırsan, o niyyət sayılır. Və bundan sonra artıq sən deməyin ki, mən niyyət elədim, filan fərzin sünnəsini qılmaq, bu bidət sayılır. Yəni, belə bir şey yoxdur. Sünnə namazını qılanda tək Fatihə ilə kifayətlənmək olarmı? Bəli, olar. Və əlavə də oxusan daha yaxşı olar. Fatihədən sonra başqa surədə oxumağın daha yaxşıdır. Amma tək Fatihə ilə kifayətlənmək. Hətta fərz namazın özündə belə insan Fatihədən başqa surə oxunmasa namaz səhihdir. Sual verilir ki, vəsvəsəsi çox olan insan nə etməlidir? Vəsvəsəsi çox olan insan çalışmalıdır ki, ona məhəl qoymasın, fikir verməsin. Necə ki, alimlər buyurur. Yəni, elə hesab etməlidir ki, dəli bir insan onun yanında, arxasında dəli bir insan danışır. Yəni, insan dəlinin danışığına fikir verərmi? Dəlinin danışığına fikir vermir. Dəli insanın danışığına fikir vermir.
Və eyni ilə də, yəni vəsvəsələri də belə qarşılamalıdır. Yəni dəf etməyə çalışmalıdır. Ona görə onun ən ideal yolu ona əks cavabı verməkdir. Və sənə deyir ki, filan şeyi belə etmədin, deyirsən ki, etdim. Və yaxud da etdin, deyirsən, etmədim. Yəni ona əks cavab versən, inşallah tezliklə qurtaracaq və həmçinin dua etməklə yanaşı. Belə qarşılayırsan, inşallah qurtaracaq. Əgər yox, sən ona tabi oldunsa, bil ki, bu daha da çox olacaqdır. Getdikcə çox olacaq. Çünki şeytan belədir. Yəni elə bil ki, insan nəfsini iyiləyir və atır o fikirləri, vəsvəsəni atır. Və insan onu qəbul etdisə, yəni tabi oldusa, ikincisini atır. Onu da tabi olsa, üçüncüsü və bu cür. Yəni, insanı özünün əsirinə çevirir. Bu da təhlükəli bir haldır. Və bu, sonra nə olur? Sonra artıq insan xeyirlərdən məhrum olur. Hətta görürsən ki, bunun səbəbi ilə namazı tərk edənlər olur. Ki, namazı tərk etdim, artıq vəsvəsədən qurtardım. Deməli, vəsvəsəni şeytan verir ki, səni ibadətdən, o xeyir əməllərindən səni yayındırsın. Sual verilir ki, mənim qəlbim tez-tez insanlara bağlanır. Qəlbim səbəblərdə rahatlıq tapır. Səbəblərə yönələndə arxain oluram. Bu təvəkküldə sığınmaqda böyük şirk ola bilərmi? Yəni, ümumiyyətli insan məxluqa səbəb kimi baxmalıdır. Və bilməlidir ki, Allahın yardımı olmasa, yəni o kim istəyir olsun? Yəni, o alına bilməz. Onun bağlandığı, yönəldiyi insan onun işini həll edə bilməzdir. Həqiqətən də bəzən olur ki, insan nə qədər, yəni güclü səbəblərdən tutur və bağlanır və alınmır və iş daha da dolaşığa düşür. Və bəzən də insan heç bir səbəbdən tutmur belə, əksinə Rəbbinə yönəlir və sonra yüngül addımlar atır və daha yaxşı işinin alınmasına, problemsiz ötüşməsinə səbəb olur. Və ona görə insanın belə bağlanması artıq şirkə səbəb. Tam şəkildə bağlanırsa, əlbəttə ki, təvəkkül yalnız Allah olmalıdır. Tam ona təvəkkül edərsə, böyük şirk olur. Sual verilir ki, haram aylar nə üçün haram ay adlanıb? Yəni, Allah-u Teala bu aylarda zülmü, günahı yəni, haram edir. Yəni, baxmayaraq, başqa aylarda da yəni, haramdır, amma bu aylarda isə daha şiddətlidir. Allah-u Teala buyurur ki, İnna iddətə şuhuri inda layitna əşara şəhran fi kitabillə. Yəni, Allahın sayı, Allah qatında, Allahın kitabında 12-dir. Minhə arbaətun hurum. Onlardan dördü haram aylardır. Zəlikə dinul qayyim. O doğru dində budur. Fələ tazlimu fiyinnə ənfusəkum. Və bu aylarda özünüzə zülm etməyin. Zülm etməyin. Deməli, zülm hər bir halda, hər bir ayda, hər bir gündə qadağandır, haramdır. Amma bu aylarda isə bu ayların hörməti olduğu üçün daha şiddətlidir, daha ağırdır. Və ona görə deyilir ki, günah şəxsə görə, yerə görə və zamana görə fərqlənir. Yəni, şəxsə görə bilən insanla bilməyən insanın günahı eyni deyildir. Məkana görə, yəni müqəddəs torpaqda, bölgədə edilən günahla başqa yerdə edilən günah eyni deyildir. Necə ki, Məkkədə, Mədinədə haram bölgə var. Haram bölgə sayılır. Yəni, orada edilən günahla başqa yerdə edilən günah eyni deyil. Ona görə sahabələrdən illər olur ki, orada yaşamaqdan qorxublar Məkkədə. Yəni, günahın şiddətinə görə, ağır olmasına görə. Və Allah-u Teala da buyurur ki, O mən yurid fihi bi ilhadin bi zulmin nudiqu min azabin əlim. Yəni, kim orada hər hansı bir günah, böyük bir günah etməyi düşünərsə, yəni biz ona ağırdıcı əzabı daddırarıq. Əgər bunu düşünən haqqında belə bir şiddətli təhdid varsa, bəs onu edən haqqında necə? Və bir də zamana görə fərqlənir, yəni haram aylar
ayda edilen günahla ve diğer aylarda edilen günah en değildir. Yani haram aylarda selâtetun sardun ve vâhidun fardun. Yani üçü ardıcıl gelir. Zulkade, Zulhicce ve bir de Muharram. Bunlar üçü birbirine ardınca gelir. Ve tek olan ise Recep'dir. Recep ayıdır. Sual verilir ki evlendikdə mehir nə vaxt verilməlidir? Əgər həmin vaxtda imkan yoxdursa sonra vermək olar mı? O da alınmadı, boşandılar. Hələ də mehir verilmə bu necə olur? Verməlidir ya yox? Deməli mehir əslində kəbində verilməlidir. Əgər yoxdursa sonra da verilə bilər. Boşanıblarsa yenə əgər boşayan kişidirsə vacibdir ki, onun mehrini versin. Yəni, qadının mehrini verməsi ona vacibdir. Çünki mehrin hökmü vacibdir. Allah-u Teala bilir. وَاَتُ النِّسَاءَ صَدُقَاتِهِنَّ نِحْلَةً Yəni, siz qadınların mehirlərini fərz olaraq yəni, verin. Yəni, mehir vacibdir. Əgər verməzsə, o kişi günah daşıyır. Sual verilir ki, namazda sadəcə sağ tərəfə salam vermək olar mı? Bəli, o da olur. O da vardı olmuşdur. İki tərəfə də gəlib və sağ tərəfə də salam vermək gəlmişdir. Vardı olmuşdur. Sual verilir ki, bağışlanma üçün dua edəndə əlləri necə tuturlar? Göstərə bilərsiniz. Bir də insan üç dəfə etdiyi günahı etiraf edib bağışlanma diləməlidir. Ümumiyyətlə, bağışlanma dilədiyi zaman yəni əlləri qaldırılması qaldırılmalıdır deyilən bir şey yoxdur. Belə ümumi dua edib tövbə də edə bilər. Əsas tövbədə yəni qəlbdə qəlb əməlləridir. Yəni insan qəlbən o günahı etdiyinə görə peşman olmasıdır və o günahı tərk etməsidir və gələcəkdə ona qayıtmamağı əzm etməsi, qəti qərar verməsidir. Amma o ki qaldı dua, yəni insan dua edərkən əllərin qaldırılması, alimlər buyurur ki belə, yəni, üzü istiqamətində, yəni, birləşdirərək tutması. Necə ki, insan kimdənsə belə sədəqə istəyəndə əllərini tutduğu kimi və həmçində Rəbbindən də istədiyi zaman, yəni, əllərini bu formada, yəni, üzün bərabərində tutur. Yəni, bəzən də əlləri yuxarıda qaldırmaq gəlmişdir bəzi yerlərdə. Sual verilir ki, cənabət quslu alan zaman danışmaq quslu batil edirmi? Xeyr, danışmaq quslu batil etmir. Sual verilir ki, riyakarlığa böyük şirk deyən alim olub mu? Riyakarlıq özü-özlüyünə kiçik şirkdir. İbn-i Qeym Rahimullah deyir ki, yəsirur riyai şirkun, yəni riyanın yüngülü, asan, yəni azı kiçik şirkdir. Əgər çox olarsa, əlbəttə, böyük şirk olur. Əgər insan yəni, bir çox əməllərində riyakar olarsa, artıq müsəlman sayılmır ki, münafiq olur artıq. Yəni, mömində olur bəzən. Əməllərinə riya gəlməsi. Və ona görə deyir ki, yəsirur riya şirk. Yəni, riyanın azı. Azı, yəni kiçik şirkdir. Əgər bu, yəni insan bütün əməllərində riya olarsa, artıq o mümin ola bilməz, münafiq sayılır. Allah qorusun. Bununla kifayətlərini Allah-u Teala işləyib, yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyə Muhammed və alə əlihi və sahbihi və səlləm.